Respublikada koronavirusa qarşı aparılan mübarizə tədbirləri çərçivəsində dezinfeksiya işləri davam etdirilir. Nazirlər Kabinetinin yanında yaradılan qərargahın təlimatlarına uyğun olaraq Respublika Heyvandarlıq və Elmi Tədqiqat İnstitutunda dezinfeksiya tədbirlərinə başlanılıb. Elm ocağının bütün otaqları, həmçinin konferans zalı, laboratoriyalar, dəhlizlər, eləcə də institutun giriş-çıxış hissələri xüsusi məhlullarla dezinfeksiya olunub. Mütəmadi olaraq institutun daxili dəhlizləri, otaqları, misal üçün pilləkənlərin tutacaqları, qapıların dəstəkləri hamısı ayrı-ayrıqda dezinfeksiya olunur formalin məhlulundan. Əlbəttə bu şəkildə olmasa, belə aparılmasa tədbirlər çox çətindir. Ona görə də mən fürsətdən istifadə edib bütün hər kəsə demək istəyirəm ki, Nazirlər Kabinetinin yanında yaradılmış xüsusi qərargahın bütün tapşırıqlarına hər bir kəs, hər bir şəxs fərd olaraq əməl etməlidir. Aparılan profilaktik tədbirlər tək bunlarla yekunlaşmır. Belə ki, elm ocağına gələn işçilər foyədə yerləşdirilən spirt məhlulundan istifadə edir və bundan sonra işə başlayır. Ayrıca spirt məhlulları, eləcə də əlcək və maska kimi qoruyucu vasitələr hər bir işçinin masasına da qoyulub. Dezinfeksiya işlərinin ay ərzində bir neçə dəfə davam etdirilməsi planlaşdırılır. Məlumat üçün onu da bildirək ki, Kənd Təsərrüfatı Nazirliyinin tabiçiliyində olan Respublika Heyvandarlıq Elmi Tədqiqat İnstitutu ölkədə aqrar sahənin bu istiqaməti üzrə fəaliyyət göstərən yeganə elm ocağıdır. Burada 100-ə yaxın alim və elm işçi çalışır. İlham Əmmədov, Nazir Quliyev, Səs TV.